Hər kəsə salam, kanalımıza xoş gəlmişsiniz. Müğənni Rəhim Rəhimli ilə Roza Zərgərli arasında qalmaqal bitmək bilmir. Axşam az xəbər verir ki, Rəhim ATV Magazin onlarla verilişində həmkarının ünvanına sərt sözlər deyib. O, Rozanın onun haqqında dediklərinə cavab verib. Musiqiçilər zəng etdi ki, Roza bizi işlətdi və pul vermədi. Dedim, ola bilməz. Həmin konsertdə mən də olmuşam. Kim olursa olsun, pulunuzu verməsə yıxıb sürüyərəm. Musiqiçinin pulun verməmək nə deməkdir? Bu söhbəti bağlayın. Musiqiçilərin pulunu özümüz verərik. Rozaya nə olub? Roza Zərgərlinin Rəhim Rəhimliyə cavabı gecikməyib. O 7 canlı proqramında Rəhmin fotosunu görərək rəhmətlik sözünü qeyd edib. Qeyd edək ki, konsertlərin birində musiqiçi qrup Rozanın onun qonorarını vermədiyini iddia etmişdi. Roza həmin qrupu Rəhmin öyrətdiyini açıqlamışdı.